Türkiyə Ticaret Nazirinin müavini Rıza Tuna Turaqay Azərbaycanda səfər çərçivəsində Fəxri Xiyabanda ümumilli lider Heydər Əliyevin və görkəmli oftalmolog alim Zərifə Əliyevanın məzarlarını ziyaret edib. Daha sonra qonaqlar Şəhidlər Xiyabanı və Türk əsgərlərinin xatirəsinə ucaldılmış Türk Şəhidliyi abidəsini ziyaret ediblər. Daha sonra Azərbaycan Dövlət Gömrük Komitəsi ilə Türkiyə Respublikasının Ticaret Nazirliyi arasında gömrük məsələləri üzrə Birgə komitənin 4-cü iclası keçirilib. Toplantıda Dövlət Gömrük Komitəsinin sədri Səfər Mehdiyev, komitənin departament rəhbərləri və Türkiyə Ticaret Nazirinin müavini Rıza Tuna Turaqayın rəhbərliyi etdiyi nümayəndə heyəti iştirak edib. İclasda çıxış edən Dövlət Gömrük Komitəsinin sədri Səfər Mehdiyev 44 günlük vətən müharibəsində göstərilən mənəvi dəstəyə görə Türkiyə tərəfinə təşəkkürünü bildirib və bu dəstəyin ümummilli lider Heydər Əliyevin bir millət iki dövlət şüarının bariz nümunəsi olduğunu diqqətə çatdırıb. Səfər Mehdiyev həmçinin iki ölkənin gömrük qurumları arasında bugünə də 8 sənəd imzalandığını və səmərəli əməkdaşlıq münasibətlərinin qurulduğunu diqqətə çatdırıb. Vətən müharibəsindəki qələbə münasibəti ilə təbriklərini çatdıran Türkiyənin Ticaret Nazirinin müavini Rıza Tuna Turaqay dövlətlərimiz və xalqlarımız arasındakı dostluq, qardaşlıq münasibətlərinin tarixi ənənələrə söykəndiyini vurğulayıb. Daha sonra Dövlət Gömrük Komitəsi və Türkiyənin Ticaret Nazirliyi arasında 2021-2022-ci illər üzrə gömrük işi sahəsindəki əməkdaşlığın və qarşılıqlı yardımın səmərəliliyinin yüksəldilməsinə dair tədbirlər planına dair sənədlər imzalanıb.